bir şey soruşum. Bax, Ajda aksiyası keçirirsiniz bugündən və özünüzü necə hiss edirsiniz ümumiyyətlə? Vəziyyətiniz necədir? Ac adam kimi. Aclıq deyəndə ki, bir mən oradan gələndən sonra getdim Masallıya məhkəməyə. Və elə Bakıda abid eləmişik və səlam. Ondan sonra da yemək qutarda da orada demişdim axı mən. Ki başlayıram və başlamışam da. Cənab prezidentə də müraciət eləmişəm. Ərizə formasında sorumlusu da yəqin ki, ölərəmsə sorumlusu olar olsun. Özünüz necə istəyirsiniz? Belə də. Yəni, təzyiq düşməsi və yaxud da başarılanması? Mənim həmişə təzyiqim aşağı düşərdi. Sonuçta bir həftə, 10 gündür bu məhkəmə proseslərində müalicəm alırdım. Mən müalicəm dayandığına görə təzyiqim 140-150. Hər gecə mən skoraya gedirəm, iynə vırdırıram təzyiqim aşağı salmaq üçün. Yəni, hələ ki, təzyiqi yardıma müraciət eləməmişsiniz? İndi bir dəqiqə yox. Görək də nətər olacaq ki, yəni ki, vaxtım olmayıb. Siz bugün bildirdiniz ki, sizin ümumiyyətlə bu sizə qarşı cinayət işi açan profesiya şöbəsi onun belə deyək, direktor haqqında ya rəis haqqında əlimizdə video disk var. Yəni orada bildirir ki, Sədaqət Qəhrəmanova başınla belələsə, bizim hamımızı öldürənmi və yaxud da neyim? Yox, Yasin Ədilov mənə deyir ki, orada həmən video diskdə deyir ki, Sədaqət başı bir dənə belə eləsə məni mələdər, onu mələdər. Ha, onu mələdər. Məni olsa mələdib də, onu mələdər, o mələməkdən qorxmur. Yəni ki, qorxur. O... Yəni ki, bilirsiniz necədir? Bugünkü gün yəqin bu qadın hər yerə təzyiqləri var, təsirləri var. Yəni ki, mən 2-3 il bundan qabaq mənə Şirvan şəhər prokuroru dedi ki, saxta sənədləri vermişdim, mən şey eləmirdilər. Dedi ki, o nazir kimi adamdır, mən ona cinayət işə açam mərə. Bəli, elə bir söz dedi. Yəni, Sədaqət Qəhrəmanovunda Şirvanın... Yox, yox, öylə, həmən indiki yerində idi. Dedi, nazir kimi adamdır, mən onun cinayət işi qaldıram mərə. Birinci bir növarə. Belə deyək də... Məndə həmən o diskdə var, o Yasin Ədilov deyir ki, orada... Bəli, mən onu Ədiyyə Nazirində vermişəm, təqdim eləmişəm. Prokurorluğa da, baş prokurorluğa da. Məhkəməyə verdim, məhkəmə götürmədi. Yəni, sizə mən onu təqdim eləyəcəm, xahiş eləyirəm ki, onu ictimailəşdirin. Ələ görək, orada deyirlər ki, korrupsiya xarakteri yoxdur orada. Korrupsiya söhbəti yoxdur, rüşvət söhbəti yoxdur, ya sədaqətin adı getmir. Elə bilsiniz deyirlər. Bir də ictimailəşdirin ki, bu hüquq müdafiəçiləri də bir nəzər yetirsin ora. Görə hələ orada var, yoxsa yoxdur. Mənim o imkanım yoxsa bir-bir götürüm, düşəm kimisə dağlayacaq ki, bax bura. Ki, burada bir şey var. Bəli, bəli, bəli. Bəli, həm mənim problemimlə maraqlansınlar yaxından. Çox gözəl olardı ki, əgər imkanları varsa, gəlsinlər yardım eləsinlər də, belə hüquq cəhətdən gəlsinlər bu işlə maraqlansınlar. Mən daha heç kəsə inana bilmirəm. Faktiki olaraq mənim bu işimlə üzrə maraqlansınlar da. İndi açıqlamaq istəmirəm, amma mənim orada bir şey yoxdur. Bir nüansa diqqət çəksək, bir balaca məlumat verərdiniz ki, Sədaqət Qəhrəmanova hal-hazırda onlarla, belə deyək, ya Sədaqət Qəhrəmanova və yaxud da onun örgətli adamla hal-hazırda məhkəmə çəkişməsi hansı vəziyyətdədir sizdə? Məhkəmə çəkişməsi o vəziyyətdədir ki, mən bilən, dindirilmə deyirlər, nə deyirlər, o vəziyyətdədir, mən nə bilim nə vəziyyətdədir. Vəziyyətdə danışırlar, prokuror da mənə üçün 4 il iş istəyib, halbuki mənim elə bil 3-6-ın ikisi vəzifəli şəxs qismində məni cəlb eləyiblər. Ora mən də oradan işdən çıxmışam, bilmirəm məni hansı vəzifəyə görə cəlb eləyiblər. Həm də ki, MMC 2010-cu ildə fəaliyyətini dayandırıb, məhkəmə qərarından qabaq.
icraçılar mənə dəfələrlə protokollar, nəmunələrlə o qədər yazıblar, aparıblar. Məsəl üçün, məhkəmə qərarları var, Əliyev ziyalı xəstəsi yoxdur burada. Axırıncı dəfə keçən il dekabrın 4-də onlar Şirvan şəhər məhkəməsinə vermişlər, ölkədən giriş çıxışsın. Orada da qərar var ki, Əliyev ziyanın öhdəliyi daşımadığı üçün o təmin edilməsin, yəni BMMC-nin borclarına öhdəliyi daşımadığı üçün. Bu da var. Deyilsin, xeyr, mən oradan çıxmışam, həm də MMC-nin də öz nizamnaməsində var ki, direktor o borclara şey daşımır, həm də mən bilən Əmlak qanununda da, hansında da orada deyir ki, 21-ci maddə var orada, deyir ki, hüquqi şəxs özü öz avadanlıqları ilə borclarına məsuliyyət daşıyır. Belə bir şey var. MMC fəaliyyətini dayandırmış bir müəssisəyə necə borcunu ödəyə bilər? Avadanlıqlar da qalıb həmən o obyektdə, icraçılar icranı vaxtında düzələməyə bilər, mənim də xəstə vaxtlarıma düşdü. Gedim, gələ bilmədim, nə qədər xahiş elədim, həmən o video diskdə də var, həmən görüntüdə var, mən Yasinə deyirəm ki, Yasin, xahiş eləyirəm sənə, icranın rəisinə, o icranı sən düz eləməm sənə, deyir, çıxaq kənarda oturaq, söhbət eləyərik, sən deyirsən, mən siyahını yazaram, eləyərəm, sonra eləmədi. Yəni ki, yönətməliydi, həmən avadanlığı var, eləmədi. Məhkəmədə də bir şahid gətirmişdi, mən barəmdə akt tərtib eləyən, protokol tərtib eləyən Yalçın adlı adam gördü ilə danışdı, dedi, işin içində vardı, burada var, nəminə, özüm hakim sual verdi, qaldı, gecə, dedi, orada var. Nə deyil, dedi, orada var. Sonra başqa... Bəli. Sonradan başqa bir şahid gəldi onun yerinə. Özü gəlmədi, başqasını göndərdi, o da gördü. Əlim qoydu, qol çəkdi iltizama, sonra hakim dedi ki, danış, dinlə, danışım. Dedi, nətər yəni ki, danışda bu işlə, mənim işlə məlumatım yoxdur. Dedi, nətər məlumatın yoxdur ki, sən üç vərəqli ifadə yazmışsın istintaq idarəsində. Bu özü göstərir ki, bu qurama işdir də. Səhv etmirəmsə, mən məhkəmədə siz də iştirak edirdiniz. Siz özünüz gördünüz orada. Sonra prokuror da dedi ki, get bir də şey eləmə, hazırlaşmamış məhkəməyə gəlmə. Elə bil, şeyə gəlirlər bunlar, imtihana gəlirlər, hazırlığa, dərsə, bilet çəkirlər, dərs danışırlar. Bir gününc, ədalət, belə ədalət olar. Ədalət məhkəməsi deyilir ya bunlar. Belə şey olar, belə ittiham olar, belə haqsızlıq olar, qardaş. Nə bilməyib, bu dəhşətdir bu iş. Belə yiyəsizlik olmaz. İnsan özün yiyəsiz hesab edir ki, hərə bir yandan üstünə gəlir. Hərə bir yandan üstünə gəlir. Mən baş prokurora burada müraciət edirəm. Xahiş edirəm, Şirvan şəhər polis şöbəsində saxta sənədlərlə bağlı şahidimiz var idi. Cinayət işinin açılması barədə rədd verilib. Xahiş edirəm, bu işi yenidən araşdırırsın. Ramin Yusubova deyirəm, müraciət edirəm. Yenidən araşdırılsın saxta sənədlər, cinayətkarlar cəzasını alsın, bizə köməkli olsun oradan. Sonra Ali Məhkəmənin sədrinə müraciət edirəm ki, şikayət ərzan var orada, icraata götürülsün, baxılsın. Nə olar ki, kömək olun elində bu ac millətə köməkli lazımdır. Yəni ki, biz getdiysən, bizim əlimizə nə qədər adam çörək yeməlidir, mən də sahibkaram. Köməkli eləyirik hamımız bir-birimizə. Sonra Konstitusiya Məhkəməsinin sədrinə buradan müraciət edirəm. O şikayət ərzələrimizi hamısı geri qaytarlar oradan. Biri icraata götürürsün, baxılsın da nə olar ki? O bir yaxşı ol məhkəmə söhbətində vəsadəti də deyim sənə, sözün üstündən getdik. Əsas bizi orada maraqlandıran o idi ki, mübahisəli məhkəmə qərarları var idi, ziddiyyət təşkil edir də. Biri belə idi, o bir dənə ilə mənə istintaqa cəlb eləyiblər. Dördənca mənim xeyrim idi. Biz orada vəsadət vermişik ki, Konstitusiya Məhkəməsində geçsin, qanuna uyğunsuzluq varsa burada açıqlama verilsin. Həmən onu qəbul eləmədilər. Və bir də diski qəbul eləmədilər. Bax, deyək ki, siz onu gizli çəkmişsiniz də, mən oradaydım. Yaxşı, vətəndaş əgər məmura açıqlayıcı çəkə bilər.
Və tutaq gizli çəkirsiniz. Və siz öz yəni belə deyək, günahsızlığınız necə sübut edə bilərsiniz? Mən əslində onu bu gün üçün çəkmişdim ki, günahsızlığımı sübut eləmək üçün. Çünki mən bir iki dəfə mən bir iki dəfə Yasin, mən bilirdim də mənim başıma bu oynasızlar. Bir iki dəfə ondan görüşdüm. Hər dəfə başqa söz dedi. Özü də mənə dedi ki, səndən danışanda bundan sonra gələ kamera gətirəm çəkiliş, sonra səhər subut eləməyəcəm. Mən də bir elmə güldü ki, elə, mən elə özüm çəkim bunu, gələcədə subut eləyərəm də özüm. Mən o məqsədlə, 3-4 il bundan qabaq onu çəkdim. Beləncə, məhkəmə də götürmədi, gizli çəkilişdir. Kim kimə deyəcək ki, dur sənə rüşvət verəndə çəkeyim, ya sən məndən rüşvət verəndə çək. Yəni, indi hələ bir don giydirir də indi. Yəqin ki, qanunu möhtərəm hakimlər bizdən yaxşı bilirlər. Yəqin ki, onlar necə deyərlər, ədalətli qərar çıxardarlar da. Bilən ki, o bir bizim vəsadətimizdə nə idi orada? Qiymətləndirmə. Bəli, əmtəşünaslığına bağlı biz müraciət elədik ki, geçsin obyektdə qalan bizim o avadanlıqları məhkəmə qərar versin, geçsin qiymətləndirilsin, borcdan çıxsın. Hə, onu da qəbul eləmədilər. Nə bilim, o qəbul olunsaydı, o borcdan o avadanlıqlar çıxsaydı, nə borc qalardı, nə də cinayət işi qalardı, qutarardı. Halbuki, avadanlığı da mənə vermirlər, qalıb orada heç bir şey. Deməli, mən qaz şoçku MMC-nin adına qalıb orada, işıq şoçku qalıb orada, su şoçku qalıb orada, peştədə qalıb. Deyirlər ki, metallom bir şeydir. Ay, metallomdur. Ver mənə, aparım metalloma satım, gətirim sənə pulundan verim də, yaxşı. İcrası birinci gün təsdiq edir ki, MMC-nin avadanlıqları qalıb həmən obyektdə. Deməli, bu icraatı nətər düzəliyə bilər? İcra işi deməli qutarmayıb. İcra işi qutarmayıbsa, sən mənə nətər istintəqə verirsən onda, çıxarmamsan da çıxarmaq qutarmayıb. Sən ona həbs qoymalısan, sat verir tələbkara da, eləmirlər. Yəni, bir torba kimi dolayıblar, nə məsələdir, mənim başımda niyə fırlanır bu məsələ beləncə bilmirəm. Yəqin ki, bunda Sadəqət xanımın barmağı var da.